ləhvi və laibun. Həqiqətən də bu dünya həyatı oyun oyuncaq, əyləncədən başqa bir şey deyil. Və innə daru ahirətu lahiyyəl həyəvan. Amma ahirət isə əbədi və daimidir. Ləv kanu ya'lamun. Kaş bunu biləydilər. İnsanlar bunu başa düşürdülər, dərk edirdilər. Yəni bizim yaşadığımız bu dünya oyun oyuncaq, əyləncədən başqa bir şey deyil. Ahirət evi isə əbədi və daimidir. Kaş insanlar bunu başa düşürdülər, dərk edə biləydilər. Bu ayə müşriklər barəsində nazil olmuşdur ki, haman müşriklər ki, qəlblərində Allaha iman var idi. Öz qəlblərində bilirlər ki, Allahın varlığını dərk edirdilər. Amma iman gətirməyə qorxurdular. Nəyə görə qorxurdular ki? Qorxurdular ki, əgər biz Allaha iman gətirsək, ruzumuz azalacaq, qazancımız az olacaq. İndiki dövrdə də bəzi insanlar o cürdür. Məsələn, deyir ki, əgər mən namaz qılsam, ibadət eləsəm, Allaha itaat eləsəm, mənim ruzum az olacaq, qazancım az olacaq. Sanki bu dünyanı elə fikirləşir. Halbuki Allah-u Teala müqəddəs kitabımız olan Qur'an-ı Kərimdə bu haqda çoxlu ayələr var. Haman müşriklər də fikirləşirlər ki, əgər biz Allaha iman gətirsək, ruzumuz az olacaq, qazancımız az olacaq. Halbuki Allah-u Teala İslam dilində insanları üç növlə dinə dəvət edir. Birincisi, rububiyyət, xilqət yolu iləndir, ikincisi rububiyyət, üçüncü fitrət yolu ilə insanları dinə dəvət edir. Birinci xilqət yolu, yəni xilqət yolu odur ki, insan öz yaradılışına bir baxsın, görsün Allah-u Teala onu necə yaradıb, necə xəlq edib, sonra Allaha iman gətirsin. Və yaxud da ulduzlara, günəşə, aya, bu planetə, yerə, göyə baxsın, bu planetləri Allah-u Teala necə yaradıb, necə xəlq edib, bu qalaktikaları necə xəlq edib, bunlara bir baxsın, Allaha iman gətirsin. İkincisi rububiyyətdir. Göydə bu haqlar, hər biri haqqında Allah-u Teala müqəddəs kitabımız olan Qur'an-ı Kərimdə ayə nazil edib. Necə ki, Ənkabut surəsinin 61-ci ayəsində Allah-u Teala buyurur: "Və illəm sa'altahum min xalaqas samavati vel arz və səxərəş şəms vel qamara la yaqulunnallaha fanna yufakun." Əgər onlardan soruşsan ki, yerləri və göyləri kim yaradı, günəşi və ayı kim xəlq edib, deyəcəklər ki, Allah yaradı. Bəs niyə Allaha iman gətirmirsiniz? Niyə Allaha şükür eləmirsiniz? Digər rububiyyət haqqında isə Ənkabut surəsinin 62-ci ayəsində buyurur ki, o şəxslər ki, məsələn, Allaha iman gətirməkdən qorxurlar ki, ruziləri az olacaq, Allah-u Teala bu barədə də müqəddəs kitabımız olan Qur'an-ı Kərimdə buyurur ki, Allahu yəfsu rizqə limən yəşəv minəd ibadihi və yəqdirullah innəllahu bi kulli şeyin əlim. Allah bütün insanların ruzisini yaradır. İnsan dünyaya gəlməmiş ruzisini yaradır. Əgər Allah-u Teala birinin ruzisini, birinə bir nimət vermək istəsə, külli aləm də cəm olsa o niməti onun əlindən ola bilməz. Amma Allah-u Teala birinin ruzisini əlindən almaq istəsə, ruzisini kəsmək istəsə, külli aləm də cəm olsa ona ruzi verə bilməz. Yəni, hər bir şey ruzi Allahın əlindədir. Hər kəsin ruzisini Allah-u Teala özü verir. Bəzi insanların ruzisini aylıq, illik, bəzi məsələn, həyatda baxırıq ki, bəzi heyvanların ruzisini gündəlik verir. Məsələn, sərçəni götürsək, Allah-u Teala onu gündəlik ruzisini verir. Amma qarışqanı məsələn 6 aylıq, 7 aylıq ruzisini verir. Hər şey ruzisini verən, insanların ruzisini verən də Allah-u Teala'dır. İkincisi rububiyyət yoludur ki, Allah-u Teala bu barədə də müqəddəs kitabımız olan Qur'an-ı Kərimin Ənkabut surəsinin 62-ci ayəsində buyurur ki, وَلَئِنْ سَأَلْتَهُمْ مَنْ نَزَّلَ مِنَ السَّمَاءِ مَاءً فَأَحْيَا بِهِ الْأَرْضَ مِنْ بَعْدِ مَوْتِهَا لَيَقُولُنَّ اللَّهَ قُلِ الْحَمْدُ لِلَّهِ بَلْ أَكْثَرُهُمْ لَا يَعْقِلُونَ. Əgər bax soruşsan ki, göylərdən kim su indirir? Yəni göylərdən kim su indirir? Ölmüş yeri suyun vasitəsinə kim dirildir? Deyəcəklər ki, Allah.
Həqiqətən də Allah buludları küləklərin vasitəsilə ölmüş yerin üstünə aparır. Burada yağışı yağdırır, bunun vasitəsilə suyu indirir və ölmüş yeri dirildir. Əgər bütün ölmüş yerlərin dirilməsi sudan asılıdırsa, bizim yaşayışımız sudan asılıdırsa, suyun da mənbəyi Allahın əlindədir. Əgər su olmasa həyat olmaz, bağ olmaz, bağça olmaz, gül olmaz, çiçək olmaz. Bunların hamısının mənbəyi sudan asılıdır. Düzdür ya yox? Suyu da mənbəyi Allah-u Teala'nın əlindədir. Əgər insanın buna dəlaləti olsa, yəqinlik olsa ki, suyu Allahın əlindədir, insan Allaha iman gətirəcək, öz ahirətini fikirləşəcək. Amma fitrət barəsində də yenə buyurur ki, فَإِذَا رَكِبُوا فِي الْمَالِ قُلْ دَعَوُا اللّٰهَ مُخْلِصِينَ لَهُ الدِّينَ فَلَمَّا نَجَّاهُمْ إِلَى الْبَرِّ إِذَّا Və yaxud da gəmiyə minən şəxsi zaman dünyalar dini yalnız Allaha məxsus edib ona dua edərlər. Əgər bir insan gəmiyə mindiyi zaman gəmi batmaq ərəfəsində olsa, insanlar Allaha dua edəcəklər yalnız. Amma elə ki gəmidən kənara çıxarlar, hər şey yenə unudacaqlar. Yəni biz insanlar da yaxşı günümüzdə Allahı yaddan çıxarırıq. Amma elə ki bir çətinliyə düşürük, əlimiz hər şeydən üzülür, Allahı yada salırıq. Nə olar ki elə yaxşı günündə Allahı yada saldı. Yaxşı günündə Allaha ibadət elə ki, dar günündə də Allah-u Teala köməyinə çatsın. Bu dünya haqqındaydı ki, yəni Allah-u Teala bu dünyanı oyuncaq, əyləncə adlandırıb. Amma ahirəti isə əbədi adlandırıb. Bu dünya oyuncaq da əyləncədən ibarətdir. Necə ki, məsələn, bu dünya bir əkin sahəsidir. Nə əkərsən, onu da biçərsən. Məsələn, alimlər sadə misallar çəkir. Məsələn, bir dəstə insan evinə qonaq gəlir və sən onları salırsan bağa 1 saatlıq. Deyirsən ki, gir bağda nə qədər meyvə istəyirsən dər. Bəziləri bağda meyvə dəlməklə məşğuldur, səbətlərini doldururlar. Bəziləri yeməklə məşğul olurlar. Amma elə ki 1 saat tamam oldu, o şəxslər ki səbətlərini almayla doldururlar, onlar sevinə-sevinə çıxacaqlar. O şəxslər ki, məsələn, başları yeməklə qarışmışdır, onlar peşman olacaqlar. Kaş biz də dərib səbətlərimizi dolduraydı. Bax, bu dünya da o cürdür, mənim əzizlərim. Bu dünya da o cürdür. Bəziləri başları yeməklə, içməklə qarışır, ahirəti yaddan çıxarırlar. Amma bəziləri zirək çıxıb öz səbətləri, öz gələcəkləri, ahirət ev üçün bir şey toplayırlar, ruzi toplayırlar. Yəni, Həzrəti Əli əleyhissalam bu dünya barəsində gözəl buyurub. Buyurur ki, təəccüb edirəm o insanlara ki, bu fani olan evləri bəzəməyə çalışırlar, amma əbədi olan evləri yaddan çıxarırlar. Necə ki, bir insan bir yerdə kiraya qalsa, heç vaxt orada təmtəlaqlı bir iş görməz, oranı bəzəməyə çalışmaz. Düzdür ya yox? Bilir ki, müfəqqətidir, kirayədir. Əgər bir insan fikirləşsə ki, bu dünya da müfəqqətidir, bu dünya əbədi deyil, bir gün yığdığımız bütün var dövləti qoyub gedəcəyik, onda bu dünyanı bəzəməyə çalışmaz, öz ahirətini fikirləşəcək, qiyamət günü fikirləşəcək. Bayaq dedik ki, qiyamət günü haqqında bəziləri qiyamətə inanmaq istəmirlər. Bu barədə Allah-u Teala Zümər surəsində buyurur. Salavat deyək Peyğəmbər və Ali Peyğəmbərə. Zümər surəsində Allah-u Teala qiyaməti bizim nəzərimizə çatdırır. Qiyamət günü hələ olmayıb. Nə vaxtsa həyat sönəcək, bütün varlıq aləmi məhv olacaq, insanlar dünyasını dəyişəcək, ondan sonra olacaq. O haqda məlumatı isə Allah-u Teala Peyğəmbərin vasitəsilə bizlərə bəyan edir, bizlərə xəbər verir. Qiyamət günü nə hadisə baş verəcək, necə olacaq, nə cür olacaq, onu bizim nəzərimizə çatdırır. Necə ki, Allah-u Teala müqəddəs kitabımızla Qur'an-ı Kərimin Zümər surəsinin 67-ci ayəsində bizim nəzərimizə çatdırır. Buyurur ki, وَمَا قَدَرَ اللّٰهَ حَقَّ قَدْرِهِ وَالْعَرْزَ جَمِيعًا قَبْزَتَهُ يَوْمَ الْقِيَامَةِ وَالسَّمَوَاتُ مَطْوِيَّاتٌ بِيَمِينِهِ سُبْحَانَهُ وَتَعَالَى عَمَّا يُشْرِكُونَ. Bu mübarək ayədə qiyamətin haqqında buyurur. وَمَا قَدَرُ اللّٰهَ حَقَّ قَدْرِهِ. Buyurur ki, o insanlar Allahın qədrini, qiymətini, dəyərini bilmədilər. Allahı yaxşı qiymətləndirmədilər.
Allahın nəyə qadir olduğunu, nə edə biləcəyini bilmədilər, başa düşmədilər Allah nəyə qadirdir, nə edə biləcək. Bunu başa düşmədilər, bunu qiymətləndirmədilər. Vəl arzu cəmiən qəbzətəhu yevməl qiyamət. Qiyamət günü qəbzətəhu, yəni qiyamət günü bütün yer kürəsi Allahın ovcunda olacaq. Qəbzətəhu ovcunda, ərəb dilində ovuc deməkdir. Yəni əlinin içində olacaq. Bu, nəuzubillah, Allahın əli olduğunu demirik. Yəni Allahın qüdrətində olacaq. Yəni bütün yer kürəsi, yerin içində, çölündə nə varsa, hamısı Allahın qüdrət əlində olacaq. Və səməvatun mətviyyatun bi yəminihi. Və göy də bir-birinə bükülmüş halda, mətviyyatun yəmini, bir-birinə bükülmüş halda Allahın qüdrətində olacaq. Mətviyyatü yəminihi, yəni bunu sadə misalına desək, məsələn, əvvəllər evlərdə cəhərə yun hazırlayardılar. Balaca yumaqlar düzəldərdilər. Sonra o yumaqları bir-birinə düyün vurub, böyük bir yumaq düzəldərdilər ki, onun vasitəsilə nə palta tikirsən tik. Allah-u Teala qiyamət günü bütün ulduzları, qalaktikaları, hamısını bir-birinə sanki bir-birinə düyünləmiş formada Allahın qüdrət əlində olacaq. Allahın qüdrətində olacaq. Buyurur ki, bütün yer kürəsi və göy Allahın qüdrət əlində olacaq. Subhanahu və Teala amma yüşrikun. Allah pak və müqəddəsdir, münəzzəhdir. O şeydən ki, müşriklər ona nisbət verirlər. Yəni o müşriklər ki, məsələn deyirlər ki, bu bütlər Allaha şərik qoşurlar, onların hamısından Allah-u Teala yüksəkdir, ucadır. Buyurur ki, indi Allah-u Teala bu ayədə qiyaməti bizim nəzərimizə çatır. Buyurur ki, və nufxə fis-sur fəsaiqə mən fis-səməvat və mən fil-arzi illə mən şəallahu sümmə nufxə fihi uxara fəizahum qiyamun yanzurun. Deyir, sur çalınacağı gün. Birinci dəfə ki, İsrafil suru çalınacaq. Fəsaiqə mən fis-səməvat və mən fil-arzi. Yerlərdə və göylərdə nə varsa, hamısı öləcək. Bihuş olacaq, öləcək, hamısı yerdə və göydə nə varsa, hamısı öləcək. İlla mən şəallahu, yalnız Allahın istədiyindən başqa, Allahın istədiyi şəxslərdən başqa, onlarda mələklər nəzərdə tutulur. Yəni Cəbrail, Əzrail, Mikail, İsrafil, bunlardan başqa. Amma digər bir hədisdə Qur'an-ı Kərimin ayəsində oxuyuruq ki, bütün canlılar ölümü dadacaq. Hətta mələklər də öləcək, dünyasını dəyişəcək. Hamısı dünyasını dəyişəcək. İsrafilin suru birinci dəfə çalındığı zaman. Və nufxə fi uxara. Sonuncu dəfə İsrafilin suru çalındığı zaman isə fəizahum qiyamun yanzurun. Bütün insanlar Adamdan sonuncu insana kimi hamısı dirilib, ayaq üstə qalıb, qiyamun, ayaq üstə qalxıb, tamaşa edəcəklər, gözləyəcəklər, nə hadisə baş verir. İlahi, nə olur, nə hadisə baş verir. Bizi yuxudan kim oyaqdı, bizi kim qaldırdı buradan? Hamısı intizarla gözləyəcəklər. وَاَشْرَقَتِ الْعَرْضُ بِنُورِهِ رَبِّهَا. Bayaq dedik ki, bütün ulduzlar sönəcək, qiyamət günü olanda ulduzlar sönəcək, günəş sönəcək, ay sönəcək, bütün qalaktikalar bükülüb Allahın ovucunun içində olacaq. Buyurur ki, qiyamət günü bəzi insanlar bir-birini nə ilə görəcəklər, necə görəcəklər, ulduz olmaz, günəş olmaz, ay olmaz. Bəs onda nə ilə görəcəklər insanlar? Allah-u Teala özü bizə bu xəbər verir ki, وَاَشْرَقَتِ الْعَرْضُ بِنُورِهَا. Nuri Rəbbiha. O gün yer kürəsi Rəbbinin nuru ilə işıqlanacaq. Rəbbinin nuru ilə hamısı bir-birini görəcək. Da günəşə, aya, ulduza ehtiyac olmayacaq. Rəbbinin nuru ilə işıqlanacaqdır. Və vuziyəl kitabu. Və o gün bütün insanların əməl dəftəri, kitabları əlinə veriləcək. Və öz əməl dəftərinə baxanda gözləri bərələcək. Deyəcək, vay olsun mənə, mənim gizlində, aşkarda, kiçik, böyük günahlarım hamısı burada yazılıb. Heç bir şey gizlədilməyir. Hamısı qeyd olunur. Bütün insanların əməl dəftəri əlinə veriləcək və iki nüsxədən ibarət olunacaq. Bir nüsxəsi Lövh-i Məhfuzda
Allahın dərgah yanında olacaq, bir nüsxəsi insanların əlində olacaq. Niyə Allah-u Teala iki nüsxədən ibarət verir? Bir nüsxəsi o insanların əlində olacaq. Bəzi insanlar deyəcəklər ki, ilahi mən pərverdigaram, mənim filan əməli burada yazılmayıb. Mən bu qədər yaxşılıq eləmişəm, burada yoxdur. Filan əməllərim yazılmayıb. O zaman lövh-i məhfuzda olan haman dəftəri, kitabı çıxardacaq. Deyəcəklər ki, insan, bax sənin etdiyin əməllər budur. Heç bir şey gizlədilməyib. Heç bir kəsə də zərrə qədər zülüm olunmaz. Necə ki Allah-u Teala bu ayədə buyurur. Və cihə bi nəbiyyin və şühədai. Və o gün peyğəmbərlər və şəhidlər də gələcək. Peyğəmbərlər və şəhidlər. Bu şəhidlərdən məqsəd haman müharibə meydanında ölən şəhidlər deyil. Bu şəhidlərdən məqsəd ənbiyalardır, peyğəmbərlərin özləridir. Şəhid yəni şahid olmaq məqsəd mənasındadır. Buna da dəlilimiz, sübutumuz müqəddəs kitabımız olan Qur'an-ı Kərimin özündədir. Necə ki Allah-u Teala Nisa surəsində buyurur. Salavat Peyğəmbər və Ali Peyğəmbərə. Nisa surəsinin 40-41-ci ayəsində buyurur. Buyurur ki, İnnəllaha la yuzlimun miskala zərrətin. O gün həqiqətən də Allah-u Teala bir miskal zərrə qədər də heç kəsə zülm etməz. İntəku həsənətun yüzayifə. İnsanların etdiyi yaxşı əməlləri daha da artıracaq. Və yuti min lədunhu əcrən əzima. Bunlara böyük bir mükafat veriləcək. Mən dediyim haman şəhid ayəsi budur. Fə kayfə izə cina min kulli ümmətin bi şəhidin. Və cina bikəla havlayı şəhida. Və haman gün bütün peyğəmbərlər gətiriləcək. Və bütün peyğəmbərlər öz ümmətlərinə şahid olacaq. Və ya peyğəmbər, sən də bütün peyğəmbərlərin əməllərinə şahid olacaqsan. Yəni bizim peyğəmbər bütün peyğəmbərlərin əməllərinə və onun ümmətlərin əməllərinə şahid olacaq. Bunu Allah-u Teala özü müqəddəs kitabımız olan Qur'an-ı Kərimdə buyurur. Sonraki ayədə buyurur ki, Yəvməyizin yəvəddulləzinə kafaru və asu Rasulullah. O gün o şəxslər ki, peyğəmbərə asi olmuşlar, küfür eləmişlər, peyğəmbəri inkar eləmişdilər. Bihumul arz və la yəkutumulullah hadisi. Lavut səvva bihumul arz. Onlar deyəcəklər ki, kaş yer üzünə gəlməydik. Kaş biz torpaq olaydık. Kaş bu günü görməydik deyəcəklər. O insanlar ki, Allahın ayələrini yalan hesab edirlər, peyğəmbəri inkar edirlər, peyğəmbəri qəbul etmirlər, onun sözlərinə əməl etmirlər. Haman şəxslər deyəcəklər ki, kaş biz nə olaydı, torpaq olaydıq. Kaş bu günü görməydik biz deyəcəklər. Amma sonraki peşmançılığı nədir? Mənim əzizlərim fayda verməyəcək. Nə qədər ki, bu müvəqqəti həyatda yaşayırıq, Allahın vacib rızqını yerinə yetirək, haramlarından çəkinək ki, qiyamət günü üzü qara olmayaq, xəcalat çəkməyək. Bu müvəqqəti həyatdır. 5 gün, 10 gün, 50 il, 60 il, 100 il ondan artıq yoxdur ki. Necə ki Allah-u Teala buyurur ki, yenə buyurur, Zümər surəsində buyurur. Salavat Peyğəmbər və Ali Peyğəmbərə. Və bu fiyyətü surəki ayda buyurur. Və bu fiyyətü kullu nəfsi ma amilət və hu aləmun mimə yəfalun. O gün bütün nəfslər, hər bir insan öz əməl dəftərinə baxacaq, öz əməllərini görəcək. Və Allah-u Teala da onların bütün əməllərini biləcək. Yəni, əlbəttə ki, hər kəs də öz əməllərini daha yaxşı bilir və Allah-u Teala da onların əməllərini bilir. İndiki müasir dövrdə bunu inkar etmək mümkün deyil. Yəni, qədimdə bunu desəydi mümkün olardı ki, yəni, indi müasir texnologiya o qədər inkişaf edir. Məsələn, 20 il, 30 il bundan qabaq çəkilmiş toylara baxırsan, kim necə rəqs edib, necə hərəkət edib, hamısı kameraları da düşür. Düzdür ya yox.
Yani kamilə çəkir. 30 ildə, 10 ildən sonra, 20 ildən sonra ona baxacaq edəcəklər ki, filan kəs filan toyda bu cür hərəkət elədi, filan hərəkət elədi. Yəni Allah-u Teala da bizim bütün əməllərimizi sanki kamera vasitəsilə çəkir. Və qiyamət günü bir nəfər ki, öz əməlini inkar eləsə, öz əməlini inkar eləyəndə ona deyəcəklər ki, insan bax, filan yerdə, filan saatda, filan dəqiqədə filan hərəkət eləmişsən. Ona göstərəcəklər. وَسِقَلَّذِينَ كَفَرُوا إِلَى جَهَنَّمَ زُمَرًا. Və qiyamət günü Allah-u Teala bu müqəddəs ayədə bizlərə xəbər verir ki, ilk növbədə, birinci növbədə kafirləri dəstə-dəstə cəhənnəmə tərəf sürükləyəcəklər. Vəsiqə, yəni saiqə, şoför mənası, sürücü mənasındadır. Yəni qiyamət günü Allah-u Teala birinci növbədə kafirləri cəhənnəmə aparacaq. Kafirlərdən sorğu-sual olunmayacaq. O insanlar ki, Allah'ı inkar ediblər, Peyğəmbəri inkar ediblər, Peyğəmbəri qəbul etməyiblər, Allah'ı qəbul etməyiblər, onlardan ki, haqq hesab olunmaz. Onlar sorğusuz, sualsız cəhənnəmə tərəf atılacaq. Sonra buyurur ki, hatta izə cauha futiyatil əvvabuha. Və onlar cəhənnəmə tərəf sürükləndiyi zaman cəhənnəmin qapıları açılacaq. Və qalə ləhumu xəzənətuha və cəhənnəmin əzab mələkləri onlardan soruşacaq. Ələm yətikum rəsulun minkum yətlun aleykum ayati rabbikum və yunzirunəkum liqa'a yevmikum. Haza. Bunlara cəhənnəmin əzab mələkləri onlardan soruşacaq. Məgər sizləri bir qorxudan, sizi başa salan, Allah'ın ayələrini sizə oxuyan bir peyğəmbər gəlməmişdi. Sizə bir yol göstərən yox idi. Deyəcəklər ki, qalu, bəla, və lakin haqqat kalimatul əzzab aləl kafirun. Deyəcəklər, bəli, bizi qorxudan bir peyğəmbər gəlmişdi. Bizi başa salan bir peyğəmbər gəlmişdi. Amma biz onu yalancı hesab elədik. Kaş bu günü görməydik. Kaş ona iman gətirəydik. Kaş onun sözlərinə qulaq asaydık. Amma nədir? Sonraki peşmançılıq nədir? Fayda verməz mənim əzizlərim. Sonraki peşmançılıq fayda verməz. Bu gün cəhənnəmin əzab mələkləri də onlardan soruşacaq. Bunlara deyəcəklər ki, insanlar həqiqətən də elə bir digər bir ayədə Allah-u Teala müqəddəs kitabımız olan Qur'an-ı Kərimdə bizlərə xəbər verir ki, elə bir qövm, elə bir dəstək yoxdur ki, onları qorxudan bir peyğəmbər, bir mümin olmasın. Onları başa salan bir insan olmasın. Elə bir insan həyatda yoxdur. Əgər olsa, qiyamət günü haman şəxslər deyəcəklər ki, ilahi pərvərgara, biz eşilmədik. Bizim xəbərimiz olmadı, bizə deyən olmadı. Amma qiyamət günü bu bir dəlildir ki, bir subhanallah və laibun. Həqiqətən də bu dünya həyatı oyuncaq, əyləncədən başqa bir şey deyil. Və innə daru ahirətu ləhiyəl həyəvan. Amma ahirət isə əbədi və daimidir. Ləv kanu ya'lamun. Kaş bunu biləydilər. İnsanlar bunu başa düşürlər, dərk edirlər. Yəni bizim yaşadığımız bu dünya oyuncaq, əyləncədən başqa bir şey deyil. Ahirət evi isə əbədi və daimidir. Bir kaş insanlar bunu başa düşəydilər, dərk edə biləydilər. Bu ayə müşriklər barəsində nazil olmuşdur ki, haman müşriklər ki, qəlblərində Allaha iman var idi. Öz qəlblərində bilirlər ki, Allahın varlığını dərk edirdilər. Amma iman gətirməyə qorxurdular. Nəyə görə qorxurdular ki? Qorxurdular ki, əgər biz Allaha iman gətirsək, ruzumuz azalacaq, qazancımız az olacaq. İndiki dövrdə də bəzi insanlar o cürdür. Məsələn, deyir ki, əgər mən namaz qılsam, ibadət eləsəm, Allaha itaat eləsəm, mənim ruzum az olacaq, qazancım az olacaq. Sanki bu dünyanı elə fikirləşir. Halbuki Allah-u Teala müqəddəs kitabımız olan Qur'an-ı Kərimdə bu haqda çoxlu ayələr var. Haman müşriklər də fikirləşirlər ki, əgər biz Allaha iman